İranın yerində ağılla idarə olunan ayılı bir ölkə olsaydı, başqa mətləblər haqqında düşünərdi. Məsələn, regional əməkdaşlıq, daha vacibi isə regional təhlükəsizliyin təmin olunması arxitekturasının qurulması haqqında. Çünki qlobal formatlar, o cümlədən təhlükəsizlik platformaları da bir-birinin ardınca çökür. Yerində isə qara dəliklər yaranır. Bu həftə məlum oldu ki, daha bir formatın atətinin ömrünü rəsmi olaraq tapşıracağı günə də Çox qalmayıb. Bu həftə Polşanın Lozi şəhərində ATƏT üzv ölkələrin xarici işlər nazirləri şurasının iclası keçirildi. İlk dəfə olaraq Rusiya bu tədbirdə yox idi, çünki adətən hazırki sədri Polşa onu ölkəyə buraxmamışdı. Bu bir tərəfdən Varşavanın öz səlahiyyətlərini aşması idisə, digər tərəfdən ATƏT-in mövcudluğunun sual altına düşməsi idi. Çünki indiyə qədər ATƏT-in varlığının mənası onun inklüzivliyində, yəni bütün tərəfləri əhatə etməsində və qərarların konsensusla qəbul olunmasında idi. Həmin prinsiplər pozulursa, ATƏT də öz mahiyyətindən uzaqlaşmış olur. Amma digər tərəfdən Rusiya konsensus prinsipindən istifadə edərək ATƏT-in bütün vacib qərarlarını bloklayırdı. Məsələn, Estoniyanın 2024-cü ildə Qurma Sədrliyinin qarşısını kəsir Ukraynadakı müşahidəçi missiyasının mandatının uzadılmasına imkan vermir və ən əsası ATƏT-in 138 milyon dollarlıq büdcəsini qəbul olmaq qoymurdu. Nəticədə ATƏT faktiki iflic olub və fəaliyyət göstərə bilmir. Beləcə məşhur mahnadakına bənzər vəziyyət alınır. Nəsəninlə nə də sənsiz. ATƏT nə Rusiya olanda effektiv işləyə bilər, nə də olmayanda. Ona görə də bu həftə çoxları gözləyirdi ki, Sergey Lavrov mətbuat konfransı zamanı ATƏT-dən çıxdıqlarını elan edəcək, amma o bu addımı atmadı. Hərçənd bunun artıq sadəcə vaxt məsələsi olması da aydındır. Hələlik Lavrov sadəcə ATƏT-in heç bir gələcəyinin olmadığını dedi. Bir tərəfdən baxanda ATƏT formal olaraq Avropadan tutmuş mərkəzi Asiya-ya qədər konfliktlərin Həlli ilə məşğul olan vacib təhlükəsizlik formatıdır, amma digər tərəfdən biz öz təcrübəmizdən bilirik ki, bu sadəcə imitasiyadır. Reallıqda isə təəssüf ki, Lavrov haqlı idi. Запад уже долгие годы пытается осуществить Авропанын təhlükəsizliyi məkanı tam və qəti olaraq fraqmentləşir. ATƏT-in özü isə yumşaq desəm, marginal təsirlərə çevrilir. Amerikalılar artıq bütün Avropanı qapazalt ediblər. Təkçi Almanlar yox, bütün Avropa ittifaqını. Niyyətləri Rusiyanı Avropadan kənarda saxlamaqdır. Qərb ATƏT-in quruluşundakı məqsədlərin tam əksinə edir ayrıcı xəndəklər qazır. Qazılan yerdə isə sonda mütləq nə isə basdırırlar. Qorxuram ki, bu dəfə basdırılan atətin özü olacaq. Bəzi ölkələr, o cümlədən Türkiyə, atəti basdırmağa tələsməməyə çağırırlar, amma görünən budur ki, daha atətin bərpası mümkün deyil, bəlkə iş lazım da deyil, amma atətin varlığı nə qədər mənasız idisə, yoxluğu da o qədər də qorxuludur. Çünki məşhur fikri improvizə etsək, təhlükəsizlik Boşluqları sevmir.